məclisimizin axırı gəlmir düzdür. Çünki bizim müəyyən sürprizlər də var. Deməli, bizim iştirak edə bilməyən qardaşlarımız var. Hansı ki, xaricdədirlər, ölkə kənarındadırlar. İştirak edə bilmədilər. Və onlar bizə video salam göndəriblər. Video, belə deyək, təbrik göndəriblər. Yəni, bir-bir onlara qulaq asaq. Birinci, Rusiyanın Taqarlıq şəhərindən Kamran göndərib. Buyurun Kamran. Bax, bir gəlsin Kamranın. Təbrik edir. Özüm orada olmasam da ürəyim sizləndir. Can Atırlı'yla çox sevgili ki, gələk, çıxan yaman. Nəysə, qismət beləymiş. Nəysə. Hamıya uzun ömür, can sağlığı arzulayıram. İnşallah gələn tədbirlərdə iştirak eləmək ümidi ilə hamımızı bağırır, basıram, öpürəm. Sağ olun. İnşallah gələn tədbirlərdə görüşək. Sağ olun. Şahin nədir? Şahin Praqadan, Çexiyadan, Praqadan göndərir. Sizlerle tanış olanda ben 16 yaşım var. Onun için de diyebilirim ki bu dünyaya açılan ilk pencere sizlerle oldu. 2 yıl ərzində sizlerle bir yerdə təhsil almışım ve çok güzel xatirələr qaldı həmdinlərdən. Sonradan 2016-cı ilə kimi Bakıda işləmişəm. Sumqayıtda da öz özel kabinetim olur ve 16. yıldan karar verdim ki şansımı Avrupa'da sınayım. Ve hemen ahır son 8 yıldır ki Praga'da işləyirəm. Stomatoloji fəaliyyətimi Praga'da davam etdirirəm. Ve əlbəttə ki bu yanlara gələsi olsanız, hər birinizi görməyə çox şad olarım. Amma üzümü sayın ki, bu tədbirdə iştirak edə bilmirəm. Çünki burada xəstələrin təyinatı 3-4 ay əvvəlcədən yazılır. Nə deyə bilərəm? O xoş xatirələri, o tələbəlik illərini, 2 illər sizdən ki oxumuşam. O hər bir gün demək olar ki, yadda qalası gün olub və ömrümüzün axırına kimi o xoş xatirələri bizlər olmaz. Nə yaxşı ki, bugünkü gün sizlər bir yerdəsiniz, yerləşmişsiniz, o xoş xatirələri bir-birinizə bölüşəbilirsiniz. Öz adımdan təmrin təşkilatçılarının başqa cavabı olmadan hamısına təşəkkür etmək istəyirəm və sizlərə uğurlar olsun. Əziz tələbə dostlarım, gəncliyimin yadigarları, çox təəssüf edirəm ki, bu xoş gündə sizinlə birlikdə deyiləm. Amma inşallah ömür vəfa edərsə, hamımızla tək də olsa mütləq görüşəcəyimə söz verirəm. Görüşəcəm. Sizi çox sevirəm. Hamımızla yaddaşımda qalan bütün xatirələri bölüşürəm sizinlə. Sizi çox sevirəm. Bu məclisi təşkil edənlərin və təşkilatçıların da Allah canlarına can sağlığı versin. Çox əziyyətlər çəkiblər, çox. Təsəvvür edirəm ki, Türkiyədən, Naxçıvandan, rayonlardan gələnlər əziyyət çəkib gəlirlər. Amma hamısı eyni leksiyonda olduğu kimi
hamısı bir yerdədir. Allah canlarına çok sağlık versin, hamısının əziyyətləri yerdə qalmasın. Görünləri də əziyyət çəkiblər ki, Cabir gecə saat 3-də zəng elədi mənə, dedi ki, bir video görüntüdə olsa, uşaqlarla görüşmək istəyirsənsə, bir video yaz. Sözsüz ki, mən onu ürəyimdən keçən bir sözlər idi. Cabir'i çok öz təşəkkürümü bildirdim. Bax, bu videoda yazıb sizə göndərirəm ki, sizinlə bilirik deyəm, sizi çok sevirəm. Hamımızdan bir xatirə yaşamışıq. Var olun, həmişə şadlıqlarda, aramızda olmayanlara da Allah rəhmət eləsin. Var olmuş dostlar.